abunə olun. Göyçayda yanğın faktı qeydə alınıb. Fövqəladə Hallar Nazirliyindən OXAZ-a verilən məlumata görə, rayonun Çayarxı kəndində ümumi sahəsi 100 kvadrat metr olan bir mərtəbəli, 3 otaqlı evin yanar konstruksiyaları və bitişi ümumi sahəsi 144 kvadrat metr olan talvarın altında yığılan 4400 ədəd taxta taradan 500 ədədi yanıb. Talvar və taraların qalan hissəsi yanğından mühafizə olunub. Yanğın söndürülüb.